Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi aparıcı Rövşana Ağasəf kızı Space TV'den işten çıxarılıb. Akşam azın elde ettiği məlumata göre o MTV'de faaliyetini devam ettirecek. Rövşana kanal rehberliği ile görüşüb ve təklifi kabul edib. Qeyd edək ki, Rövşana Ağasəf kızı akşam az açıqlamasında hazırda məzuniyyətdəyəm. Bugün Space TV'nin rehberi Vadu Karovinin kürəkəni icraçı direktor mənə zəng vurdu və işimə xitam verdiyini bildirdi. Heç bir səbəb isə söyləmədi. Mənim üçün gözlənilməz oldu. Maraqlı layihə olarsa iş təkliflərini dəyərləndirməyə hazıram sözlərini deyib.